Mediyanın İnkişaf Agentliyi rəhbəri Əhməd İsmayilovun jurnalistlərə vahid vəsiyyəgələrin veriləcəyi ilə bağlı açıqlaması sosial şəbəkələrdə geniş müzakirələrə səbəb olub. Bir qısın bunu müsbət qarşılasa da alternativ fikir bildirənlər də az deyil. Eyni təcrübə qonşu Türkiyədə uzun müddətdir tətbiq olunur və bunun bir sıra üstünlükləri var. Qafqaz İnfo xəbər verir ki, həmin üstünlüklər dövlət tərəfindən tanınmış jurnalist olmaq, ictimai nəqliyyatdan ödənişsiz istifadə etmək, muzeylərə, qalereyalara və mədəni iqtisai tədbirlərin həyata keçirildiyi obyektlərə müvafiq qaydada ödənişsiz daxil olmaq, əhəmiyyətli tədbirlərə dair müxtəlif informasiyanın axtarılması, əldə olunması, ötürülməsi, istehsalı və yayımı məqsədi ilə həmin hadisələrin baş verdiyi məkanlara daxil olmaq Dövlət orqanlarının rəsmi məlumatlarını birbaşa əldə edə bilmək, beynəlxalq xəbərləri daha rahat əldə etmə imkanı qazanmaq, rəsmi tədbirlərin yerinə yetirilməsi zamanı peşə fəaliyyəti ilə əlaqədar üstünlüklərdən yararlanmaqdır. Professor Qulu Məhərrəmli media nümayəndələrinə vahid vəsiyyə verilməsi ilə bağlı Qafqaz İnfo bildirib ki, vəsiyyənin verilməsində niyyət medyaya doluşmuş rəketçipləri adamları neytrallaşdırmaqdırsa, məram nə qədər yaxşı olsa da bu məsələnin həlli deyil. Çünki rəketçilik jurnalist qadəsəsi deyil, sosial hadisədir. Roketçilik tək mediada yox, hər yerdə var. Bütün mətbuatın problemini sarı kartla həll etməyə düşüncəsi doğru yanaşma deyil. Bəs vahid jurnalist vəsiqəsi jurnalistlərin sosial durumunun yaxşılaşması üçün labüddürmü? İqtisadçı ekspert Rövşen Ağayev Qafqazincə bildirib ki, o jurnalistlərə hər hansı xüsusi imtiyazların verilməsinin əleyhinədir. Fikrimcə media azad olmalıdır. Mediyaya ən böyük dəstək o olardı ki, onun işinə müdaxilə edilməsin. Məmurlar media orqanlarına rəsmi və qeyri-rəsmi şəkildə maliyyə yardımı ayırmasınlar. Eğer devlet tarafından hansısa bir satın alma imkanı yaradılırsa, bu her bir medya için keçerli olmalıdır.